Salam olsun haqdan gələn səslərə. Salam olsun ey Allahı sevənlər. Axşamınız xeyir olsun, dəyərli televiziya tamaşaçıları. Xoş gördük hər birinizi. Bəli, əsrin ziyalıları verilişi ilə bu gün də mən Rəşad Tərlanoğlu sizlərlə birlikdəyik və təbii ki, ziyalı qonaqlarımızla birlikdə. Əziz tamaşaçılarımız, AİTV1 kanalında verilişləri canlı olaraq izləmək istəyirsinizsə, YouTube portalından abunə olun. Facebookdan canlı izləyə bilərsiniz və təbii ki, IP Smart televiziyasından da artıq yayımlanırıq, evlərinizin qonağıyıq və nə xoş sözləriniz olarsa mütləq yazın, biz də sizin adınızı çəkərək sizin SMS-lərinizi oxumağa çalışacağıq. Zirvəliyə gedən yol tənqidlərdən keçir. Tənqidlərə də biz açığıq və təbii ki, qərəzli tənqid olmasın. Əziz tamaşaçılarımız, vaxt itirmədən studiyamızın bugünkü dəyərli, ziyalı qonaqlarını sizlərə bir-bir təqdim edəcəm və təbii ki, studiyamızda dəfələrlə qonaq olanları artıq mən belə təqdim edirəm. Siması heç də yad deyil. Bəli, bizim elə bir gözəl torpaqlarımızdan, elə bir müqəddəs yerdən gəliblər ki, həqiqətən də hər zaman bizə gələndə, Azərbaycana gələndə mütləq bizim bir telekörpümüz yaradırıq, gözəl bir proqram çəkirik. Sirvan Saçuzun söyləyəndə artıq hər kəs bilir. Bəli, kimdir? Kərkür Türkmən elində Tert televiziyasında sanatçılarla söhbət proqramının sunucusu, aparıcısı Sirvan Saçuzun. Xoş gəlmişsiniz. Xoş bulduq efendim, çox sağ ol. Təşəkkür edirəm bu nazik duyğunuza qarşı. Çox sağ olun. Sirvan bəy, bu gün təbii ki, siz gələndə mən çox rahat oluram. Çünki burada adətən proqramların bir böyük hissəsini mən aparıram. Amma siz gələndə mənə böyük bir dəstək olursunuz. Çünki proqramı birgə təqdim edirik tamaşaçılarımıza. Rəşad bəy, biz hər zaman söylədik, yəni bir köprü yaratmaq istəyirik. Kərkük-lə Azərbaycan arasında aparıcılığı mən sənin var yapandan mən çox şad olurum. Bunu da təbii bu proqramı da biz Kərkük televiziyasında da aynı zamanda verəcək özünü inşallah. Türkmən eli seyirçiləri də bunu izləyəcəkdirlər. Onlara da buradan sayğımız, salamımız. Bəli. Özəlliklə başqanımız Sayın Ərşad Salihi bəyə və eksklüziv bir alqışlayaq. Bu alqışlar, əziz tamaşaçılarımız, biz hər zaman söyləyir, bu alqışlar məhz bizim orada gözəl torpaqlarımızda yaşayan bacı qardaşlarımıza gəlsin, Tert televiziyasının bütün əməkdaşlarına gəlsin və bizi sevirlər orada, artıq izləyirlər, bizi tanıyırlar orada və onlara bu salamımızı göndəririk və söyləyirik ki, bu salam sahibi sizlərə yar olsun, kömək olsun söyləyirik. Və təbii ki, bizim oradan siz tək gəlməmisiniz. Hayır, təbii mənim arxadaşım. Bəli, və istərdim ki, siz 20 ildə arxadaşımdır, Sabah bəy. Bəli. Təbii, Sabah Salahəddin səhnə oyunçusudur, bir aktor da deyə bilirik özünə. Eyni zamanda müğənnidir də. Bəli. Komediya müğənnidir, yəni güldürücü şarkılar, məhəllələr söylər, bir xoşluq yaradı. Tamaşaçılarının rəyinə hər zaman. Bəli, Sabah Səlahəddin həm aktyordur, həm də biz belə deyirik, yumorist bir müğənnidir. Və təbii ki, onu, Sabah müəllimi də biz irəliyən dəqiqədə eşidəcəyik, onun ifaların, bəlkə ifalara da toxunacaq. Buyurun, tamaşaçılarımızı salamlayın. Mənim əbiyəm, Sirvan əbiyəm konuşdu, dedi, bir köprü yaparıq. Bu köprünü sizlər yapanda biz də gülləri onun üzərinə bırakırıq. Bəli. Təşəkkür edirik, bir daha xoş gəlmişsiniz, söyləyirik. Və bir xanım var burada, böyük məmnuniyyətlə, böyük fəxirlə mən həmin xanımı təqdim etmək istəyirəm. Doğrudan da peşəsinə, xanımlığına böyük bir hörmət bəslədiyimiz, hər kəsin tanıdığı və hər kəs tərəfdən böyük hörmət, sevgi qazanmış Dünya Jurnalistlər Birliyi saytının baş təsisçisi, rəhbəri, şairə, publisist, nə bilim, hər birimizin ürək döyüntüləri də artıq. Çünki onun şeirlərini biz dəfələrlə dinləyirik və sevirik də. Almaz İlahə, xoş gəlmişsiniz sizdə. Təşəkkür edirəm. Çox sağ olun dəvətiniz üçün. Düzdür, mən artıq bir neçə dəfə sizin verilişlərin qonağı olmuşam. Sizin televiziyanın daha doğrusu qonağı olmuşam. Amma bu dəfəki təklif mənə Sirvan bəy tərəfindən gəldi ki, Almaz xanım, bəs bizi belə bir verilişi çəkib Kərkükdə göstərmək istəyirik və istəyirik ki, bizim qonağımız olasınız. Məmnuniyyətlə qəbul etdim. Bəli. Və burada tək gəlməmişəm, görürsünüz, komandamdan gəlmişəm. Bəli. Balaca vətənsevərlərimlə, vətənpərvərlər qrupu. Bəli. Bəli.
Vətənpərvərlər qrupu demişcə, mən istərdim ki, Almaz xanım, bunların bir-bir adlarını da mən tamaşaçılarımıza göstərim. Düzdür, təbii ki, burada Əli var, Əlini artıq görür, Əlini tamaşaçılar hər kəs tanıyır artıq. Gözəl ifaların, gözəl çıxışları var. Və istərdim ki, bu gözəl balalarımız, gül balalarımızı bir-bir adlarını da çəkək. Əli Hüseynli, Zəhra Hüseynli, İbrahim Şirinov, Bahar Abbasova. Xoş gəlmişsiniz uşaqlar sizdə. Və bir xanım da var və onu da belə təqdim eləyəcəm. Səhnəmizin, Azərbaycan səhnəsinin ən pozitiv xanım müğənnilərindən biridir və Türkiyədən o da yeni gəlib. Gözəl bir klip çəkilişi də oldu. Təbii ki, inşallah gözəl bir mətbuat konferansı da keçiriləcək, klipin təqdimatı da olacaq. Günay Qəribova, siz də xoş gəlmişsiniz çox Günay xanım. Çox sağ olun, təşəkkür edirəm. Artıq doğum olub, tez-tez gəlirəm verilişimizə. Sirvan müəllim də. Salamlayıram, xoş gəlibdi. Çox sağ olsun dəvətinə görə dəvət edibdi. İnşallah uzun görüşlərimiz tez-tez olar. Çox sağ olsun. Təşəkkür edirik. İstərdim ki, təbii ki, sizin izninizlə, bu proqram sizindir. Televiziya sizindir. Yəni, bizim ürəyimizdir siz. Bəli, heç fərqi yox. Və bir mikrofonu, bir musiqi ilə başlasaq, davam etsək. Daha gözəl olar. Daha gözəl olar. Bəli, mənə də elə gəlir ki, daha gözəl olar. Elə pozitiv xanım dedi, elə gözəl bir şən, şux mahnı ilə Günay xanımın ifası ilə davam edək. Allahım. Gəlsin onda nəfəs mahnımız, nəfəsim. Bəli, Günay Qəribova ifa eləyəcək, nəfəsim söyləyəcək. Bəli, canlı efirdə təbii ki, gecikmələr ola bilər, amma ifa gələcək və gözəl ifasını artıq biz tanıyırıq, istərdim ki, bizim orada. Bəli. Baxışların tam ağaydı, amma gözlərin tanışdı. Gedəcəksən mi əzizim, bu nə nifrətli baxışdı. Baxışların tam ağaydı, amma gözlərin tanışdı. Gözlərin sanki dənizdi, mənə məndən də əzizdi. O günəşdən ışıqlıdı, o sulardan da təmizdi. Sulardan da temizdir.
qarışdan bezərəm mən. Çalış əllərimi buraxma. Necə sənsiz bezərəm mən. Mənə yadlar kimi baxma. O baxışdan bezərəm mən. Çalış əllərimi buraxma. Necə sənsiz bezərəm mən. Eşk olsun, təşəkkürlər Günay xanım, çox sağ olun. Çox sağ və istərdim ki, mikrofonu verəyib bizim bugünkü proqramın ikinci aparıcısına. Sirvan bəyə, təbii ki, bugün proqramı bircə sunacaq. İfa gəldi, necə təsir bağışladı? Təbii, mən Günay xanımı çox təbrik edərəm. Təbii, mahnının güzəlliyi üç şərti var. Üç şey üzərinə, başarı qazanı. Bir sözün gözəlliyi, bir bəstənin gözəlliyi, bir də sənatçının ifası. Maşallah, hər üçünü bunda gördüm, mükəmməl. Təbrik edirəm səni. Təşəkkürlər. Və istərdim ki, nə suallarınız olacaqsa, təbii ki, Günay xanımı da ünvanlaya bilərsiniz. Və bizim burada dəyərli ziyalı xanımımız var, Almaz İlahə. Almaz xanımı, təbii, mən bundan 2 il öncə Almaz xanımı gəlirkən bura Azərbaycana, Ərəq Türkmən cəbhəsi tərəfindən oradan Armağan göndərdilər özü üçün. Bizim baş xanımızın bir plaketi gəldi, gətirdim özü üçün. Aha. Bir də onun yanında Şəhidlər Dərnəyi var bizdə, onun başqanı Sayın Həşim Salihi, o da bir güzel bir fəxri diploma göndərdi özü üçün. Gətirdim, orada tanışdım özünə, bir görüşmə oldu aramızda. Bugün mən çox sevindim, yəni şəd oldum, proqramımızda oldu, bizim misafirimiz oldu. Bunu da istəyirəm, nədəni nədir, yəni səbəbi nədir? Almaz xanım çox mühtəşəm bir şairədir. Bəli, şiirlərini mən görmüşəm, çox güzəl şiirləri var. Bu gibi xanımları, bu gibi şairələri hər zaman tamaşaçılara tanışdırmaq, yəni bizim üzərimizə düşən bir görəvdir. Hər şeydən öncə mən öz adıma, Türkmən Yeri Televizyonun adına, ITV1-in adına, Almaz xanım, sənə deyirəm, xoş gəldi, səfalar gətirdim. Təşəkkür edirəm Sirvan bəy. Düzdür, dediyiniz kimi 2 il bundan öncə bizim ilk görüşümüz olub sizinlə. Və mən təşəkkür edirəm ki, Kərkük elindən, Kərkük elinin başqanı tərəfindən, eyni zamanda Şəhid Birliyi tərəfindən mənə ödül gəlməsi mənim üçün doğrudan böyük bir şərəf idi. Çünki gözləmədiyim bir şey idi. Hətta ilk dəfə Sirvan bəy mənə zəng vurub deyəndə ki, sizə bizim başqan tərəfindən ödül var və şəhid cəmiyyəti adından sizə təltif gətirilir. Dedim ki, dəqiq o Almaz xanım mənəm, çünki mətbuat sahəsində bir neçə Almaz xanımlar var. Dedi, bəli, Almaz İlahə, sizsiz. Doğrudan gözlənilməz idi. Mən, belə deyək, qardaş bir respublikadan bu ödülü almaq, eyni zamanda düşünürdüm ki, mənim fəaliyyətimi onlar izləmir, amma demək ki, bizi sosial şəbəkədən də və gördüyümüz işlərdən də qardaş dövlətləri də izləyir və dəyər verirlər, bəli. Çox sağ olsunlar. Və həqiqətən də möhtəşəm bir görüş keçirildi. Həmişə olduğu kimi müəyyən qısqancılıqlar düzdür baxmayaraq onlar üzə çıxmadı. Mən də bilirsiniz, sevmirəm özümü reklam etmək, nə isə yazmaq, gündəmə gətirmək. Mənim üçün önəmlisi o idi ki, mənim xidmətlərim, Ən birinci mənim üçün önəmli xidmətimi görən göydəki Rəbbimdir və mənim şəhidlərimin ruhu idi ki, mənim davamiyyətli şəkildə gördüyüm işlərə ilk öncə Kərkükdən mənim üçün o şəhid birliyinin ödülü oldu. Böyük bir, möhtəşəm bir ödül idi. Təşəkkür eləyirəm, çünki vasitəçi onu mənə təqdim edən, o sevinci mənə yaşadan Sirvan bəy oldu ki, onu mənə gətirdi.
Amma orada mən deyəm ki, biz o zaman TAK televiziyasından bir çəkiliş də elədik. Hətta Sirvan bəy ora qonaq dəvət olundu. Sonra Kərkük elində də o həmin proqram göstərildi və təşəkkürümüzü biz də televiziya vasitəsilə onlara bildirdik. Bu gün də dəvəti üçün yenə deyirəm, çox sağ olsun. Mən də bura tək gəlmədim. Öz şeirlərimi balaca fidanlarımız, gələcəyimiz olan bax bu gənc balalarımız söyləyəcək. İndi təkidiniz olsa bəlkə bilmirəm. Amma ilk istəyərdim ki, mənim şeirlərimi bu vətənpərvər övladlar, çünki bizim gələcəyimiz onlardır. Əlbəttə. Ona keçməzdən öncə bir şey çox maraqlıdır məncə. Türkmən eli seyirçiləri şu anda səni də tanısınlar. Ha, kendini tərif elə. Almaz xanım kimdir? Almaz xanım nə zaman başladı şiir yazmağa? Bəli. Almaz xanımı kim təşviq etdi şiir yazmağa? Bunları söylə, sonra o güzel balalardan bir şiir alalım. Yaxşı, düzdür, özüm haqqında danışmağı sevmirəm, amma Kərkükdə olan bacı qardaşlarım üçün məcburiyyət qarşısında özüm Bəli. Haqqında nəsə danışmalıyam. Almaz ilahə kimdir? Almaz ilahə vətəninin, torpağının hər bir qarışını sevən bir Azərbaycan xanımı. Türk dünyasının, belə deyərək, sevər bir yazarı. Mən Türk dünyasının deyərdim. Biz hər birimiz Türk qanı daşıyan insanları. Almaz xanım uşaqlıqdan yazıb. Sadəcə olaraq mənim peşəm, mənim sənətim jurnalistika olduğu üçün həmişə öndə mənim məqalələrim olub. Məni tanıyan ictimaiyyət məni jurnalist bir xanım kimi tanıyıb. Yəni, Türkiyədə mühabirlər deyilir. Jurnalist kimi tanıdığı üçün mənim şeirlərim həmişə kənarda olub. Amma ilk şeir kitabım 1989-cu ildə dərc olunub. Amma mən bu haqda heç demək olar ki, gündəmə gətirim. Kitablarım çoxdur. 8 kitab müəllifiyəm, amma daha çox kitablarım belə deyək də hələ yazılaraq qalıb, dərc olunmayıb. Allah nəsib edərsə onlar da işıq üzü görər. 50-dən çox kitabın redaktoruyam, elmi redaktoruyam. Vətənpərvərlik mövzusunda daha çox yazıram. Çünki bizim Qarabağ kimi böyük bir dərdimiz var. Qarabağ kimi böyük bir acımız var. Xocalı fəryadımız var, 20 yanvar faciəmiz var və bu Azərbaycanın gələcəyi olan, bizim gələcəyimiz olan, bizim nəsillərimizi, bax bu körpələr davam edəcək, onlara vətənpərvərliyi aşılamaq üçün daha çox vətənpərvərliyi mövzusuna müraciət edirəm. Amma o demək deyil ki, bir yazar olaraq başqa mövzulara toxunmuram. Yazıram, Almaz xanım, belə deyək, uşaqlığından yazıb, Ədəbiyyat dərsini çox sevmişəm. Orta məktəbdə təhsil aldığım illərdə, bəlkə də indi sinif yoldaşlarım da izləsə bunu təsdiqləyərlər. Sadəcə olaraq zamanında orta məktəbdə oxuyanda mənim məqalələrim, yazılarım orta məktəb dövründə, biz Sovet İmperiyasının dövründə təhsil almışıq. O zaman divar qəzetlərində olardı. Sonra çox erkən ailə qurduğum üçün təhsilimi övladlarım olanda davam etdirmişəm. Artıq 25 ilə yaxındır ki, bu sahədə çalışıram. Bir çox qəzetlərdə fəaliyyət göstərmişəm. Şəxsən öz qəzetim də var, təsisçisi olduğum ölkəçi qəzet, olaylar qəzeti varımdır. Amma 21-ci texnika və texnologiya dövrü olduğu üçün, 20-21-ci əsrlər məngənsində yaşadığımız üçün biz artıq sosial şəbəkələrdə İnternet portallarının, yəni internet xəbər portallarının fəaliyyəti başladı. Düzdür, qəzetlər də bu gün, yəni yenə dərc olunur. Mən inanıram ki, zaman gələcək yenə qəzetlərə daha çox müraciət edəcək. Amma insanların tələbatını, gənclərin, insanların tələbatı üçün internet portalları fəaliyyətə başladı və mən də 3 il bundan öncə Dünya Jurnalistlər Birliyi Xəbərlər və İnformasiya Portalını təsis etdim və bugün də hal-hazırda həmin xəbərlər portalı fəaliyyət göstərir. Eyni zamanda və Türkiyə Cümhuriyyəti ilə də Türkiyə xəbərləri ilə də mütəmadi birlikdə çalışırıq. Bu qədər. Bəli. Belə desək ki, yəni Almaz İlahə mətbuatı, Azərbaycan mətbuatında
yetəri qədər öz sözünü söyləmiş bir ziyalı xanımdır. Yəni bundan artıq, bundan yüksəklik nə ola bilərdi ki? Həqiqətən də var olasınız. Bey, gözəl bir konuya da idi. Almaz xanım Qarabağın adını gətirdi. Bəli. Təbii Qarabağ və sizin üçün də, bizim üçün də çox önəmlidir. Biz hər zaman demişik, Qarabağın bir gün öncə qurtarmağı o bizim üçün də bir şərəfdir. Şu an yadıma bir bayatim düşdü, yazmışam özünə. Deyirəm, dərdim vardı dağ kimin. Dərdim vardı dağ kimin dolanıram, sağ kimin. Kərküş də yaralıdır, aynı Qarabağ kimin. Bəli. O zaman uşaqları bəklətməyəm, onlardan bir şiir alağın. Bəli, olar. Böyük məmnuniyyətlə mən istərdim ki, bizim bu körpə balalarımızdan şiir alaq. Amma mən istərdim İbrahim Şirinovdan şiir alaq. Bəli, İbrahimin şiirini dinləyək. Azərbaycan, yurdum mənim. Müəllif, Almaz İlahaxan. Çoxdur sənin məhəbbətin, şan şöhrətin, cəsarətin. Övladların igid, mətin. Azərbaycan, yurdum mənim. Qəlbdə kin, nə də kədər var. Axtarsan dost, nə qədər var. Sənin kimi de, dövlət var, Azərbaycan, yurdum mənim. Şöhrət olmaz şöhrətin tək, sinən düzən, zirvən yüksək. Haraylasan el gələcək, Azərbaycan, yurdum mənim. İstəyirsən sən cahanda, hər bir evdə, hər bir yanda, xarukələr yaradan da, Azərbaycan, yurdum mənim. Ayrılmazdı Türk dünyası, namərd kəslər bizi asi, baş əyməz igid balası. Azərbaycan, yurdum mənim. Ordumuz zəfər çalacaq, yurdumuz gülzar olacaq, düşmanın xar olacaq. Azərbaycan, yurdum mənim. İlham, sənsən etibarlı, Heydərindir başı qarlı, düşmənlərin xar olacaq. Azərbaycan, yurdum mənim. Baxışların şimşək çaxır, düşmanının canını yaxır, gözüm ona heyran baxır. Azərbaycan, yurdum mənim. Bir tərlandı bu həyatda, yandırdı düşmənini otda, yandırdı düşmənini otda. Azərbaycan, yurdum mənim. Canım da, qanım da sən, şöhrətim də, şanım da sən, xoru qələr diyarı sən, Azərbaycan, yurdum mənim, Azərbaycan, dünyam mənim. Eşq olsun sənə, eşq olsun həqiqətən də. Bax, bu şeiri qirayət etdin və bu şeirin müəllifinə böyük bir alqış düşür. Almaz İlahə, çox sağ olun o gözəl ürək döyüntüləriniz için. Çox sağ olun. Əlinizə sağlıq, gerçəkdən güzəl ifa etdi. Mən təbrik edirəm bu bizim balamızı. Çox sağ ol. Səni də çox təbrik edirəm bu güzəl şiirə qarşı. Bəli. Biraz da istərdim ki, Sabah bəydən danışaq. Onu da biz tanımadıq da, əslində tanımadıq, belə reallıqdan danışaq da. İstərdim ki, öz sənətindən danışsın. Necə ki, İlahə xanım danışdı, Günay xanım danışdı. İstərdik ki, Sabahattin müəllim də danışsın. Təbii, Rəşad bəy, Sabah Türkmən elində tanınan bir sənətçidir. Sənətçi deyəndə mənə aktordur. Hər zaman piyəsələr sunar, televiziyada çıxar. Aynı zamanda güldürücü şeylər yapar. Aynı zamanda o şöhrət aldı, bir dəfə çıxır televiziyonda lallarçı bir məni dedi. Lal, yəni dilsizlərçi bir məni söylədi. Onda çox tanıldı. Daha bilməm özünü deyəcəm, mən şimdi onu istəyəcəqəm özünə, olur məhlisini söyləsin, amma ondan öncə onun sözünü alaqım xaqına deyəcəm. Bəli, buyurun. Mən çox məminəm sizdən, sizin bu dəvətinə. Çox məminəm bizim çocuqdan ki, öz bayrağını, öz vatanını övdü. Sağ olsun bizim hanım ki, bizdən belə çocuqlar güyərib inşallah. Bəli, əlbəttə, təbii ki. Sabah Salahəddin, Kərkük doğumu, 1957, iki çocuk babası. Ay maşallah. 1967-də mən səhnəyə
alıştım, çıxdım. Bəli. Mənim öqrədən də mənim ustadım Ustad Əmin Rühü Nürəl olsun, keçirən bir dənədir. O məni birinci məktəbdə okulda ki çıxdım səhnəyə, məni o bəyəndi. Bəyəndi ki, bəndə də bir ruh var idi sənət üzərinə. Onu çox şey etdim, alıştım yani, daha beter öge attım öz. Ve televizyonda da çok şeylerim var, sahne üzerinde oynuyorum. Böyle filmlerde de oyunculuk yapırsınız siz? Bəli. Yani hansı filmlerde oynamışsınız? Yani sizin orada yerli filmlerde, yoksa seriallar olur, yoksa tek filmlerde rol alır? Yok, sahne üzerinde iki oyundan alıştık. Sonra iki film var çok. Tamaşalarda, bizde tamaşalarda sen. Aha. Sahne Sumbaklı Günler, Bizim Mahalle, Reşit Külaraz'da. Bəli, oynamışıq yani səhnədə orada. Bu ifaçılıq deyək də, müğənnilik, şarkıcılıq. Bəs bu hardan gəldi sizə? Bu səslə mi, yoxsa siz əyləndirmək üçün oxuyursunuz? Mən bunu bizim Yıldızlar güldürücü bir program idi. Biz hər kəs bir şey aldı. Mən lalların dili ilə. Lallar indi məni Kərkütə görəndə Məni deyilər, bunu aldı. Aha, siz elə yaddaşlarda qaldınız artıq orada. Evet, bunu görə bir şarkı söylədim özlərinə. Aha, onu burada necə, nümayiş etdirmək olarmı? Olar. Və bir məmnuniyyətlə istəyərdik ki, dinləyək. Bizim şarkı Türkman şarkılarına bunu söylədim. Əmə Əmə Gözü qarədi, saçı aladı, bənzisən ceyrana. Bunlar beni... Bəli, artıq siz Azərbaycanda, ben de inanıram ki, yaxşı tanıyacaklar. Bəli. Bunlar beni çok hareket ettiler. Vaxtında bir arvatdan bir adam səfrəyə çıkmıştı, yani düzəmət çölə çıkmıştı. Arvat dedi, bul aldı. Adam dedi, yol aldı ki. Dedi, ben Para üzerine uyuştular. Dedi ben sorarım özünden. Yaklaştı yanıma. Bana bu abim Sirvan abiden Mehmet Cemal o da sanatçı burada saygı salamım özüne. Dedi sereçme yine. Sordu bana ben lal işaretiyle konuştum özgüden adamla. Adam dedi ben seni unuttum. Aha. Dedi ver paranı. Dedim yok döndür paranı. Ben lal da gireyim. Siz də orada, mən bilmək istəyirəm, yəni bizdə İncəsənət Universiteti var, təbii ki, qabiliyyət imtihanları var, hər bir şey. Sizdə nələr var? Biraz ondan danışaq. Yəni qabiliyyət imtihanı üçün mən vurguladım? Çünki, bax, bunu etməyə bir qabiliyyət lazımdır və yaxud da İncəsənət olmalıdır, universitet olmalıdır. Sizdə nələr var orada? Rəşad bəy, təbii bu konuya mən cavab vermək istəyirəm. Biz bilirsən, Ərəq Türkman milləti 2003-dən bu yana biz yəni sərbəstliyə qavuşduq. Yəni hürriyyətliyə qavuşduq. Biz bu sərbəstliyə qavuşunca başladı bizim yavrularımız, uşaqlarımız öz dilini öyrənməyə. Yəni bizdə o məktəblər yoxdur, o universitetlər yoxdur. Məsələn, bunlara səhnə alışırsınlar, nasıl bu oyuncu olur, nasıl müğənnə olur, nasıl musiqi olur. Amma şimdi Allaha şükür, yəni Türkmən yerində bu işlər başarı qazandı. Şimdi bizdə okullar var, müzik ögələdir, şimdi bizdə okullar var, piyas ögələdir, yəni aktor yetirir, ulaşdırır, şairlərimiz var, musiqlərimiz var, müğənnilərimiz var. Bəli. Yəni şükür. Amma biz yəni yeni başlamış birinə bənzərik. Bəli, yeni binə. Belə deyərdim də, bax, sizdə xanımlar... müğənni olmur, oyuncu olmur. Bizdə xanım oldu, vəfat etdi, Allahın rəhmətinə qavuşdu, cümətən öyrə də olsun. Adı Kərküş qızı. O pərdənin səsində məni söylərdi. Yəni, heç bir ərkək onu görmədi. Bax, o anda çəkim yapırlar, çəkim bizdə yox idi. O anda səs qaydını yapırlar, o bir pərdənin arxasına səsini verdi. Bizdə kesinlikle... Yani efirlərdə xanım müğənnilər olmaz, oyuncular... Yox, amma son zamanlarda şükür, mən deyərəm şükür, bəzi xanımlar çıxdı, aktor yani, sabahla beraber de oyunculuq yaptılar.
Şükür, o da gələcəkdə inşallah yavaş-yavaş çox olacaq. İnşallah, inşallah. Və istərdim ki, Sabah müəllim həmçinin də neydə ifa edir? Sabah da bir bu nay alətidir. Hər kəs də bəllidir, buna nay aləti deyərlər. Hər kəs bunu ağzı ilə kullanır. Ağzı ilə hava verib buna, bundan bir nəğmə çıxacaqdır. Amma sabah farklı, sabah burnu ilə hava verib, bu da bir yetənək dərzində. Və istərdim ki, onu izləyə, amma qısa bir aramız var. Qısa bir aradan sonra biz yenidən studiyada olacaq. Reklamlar.
Bəli, tamaşaçılarımız, reklamlar bitdi. Biz də verilişimizə qaldığımız yerdən davam edirik. Və təbii ki, o sözü keçən neyin səsini eşitmək istəyirik. Amma təbii ki, biraz tam fərqli olacaq. Buyurun. Qada bəy, mən dedim ya sizə inşallah. Aha. Buyurun. Təşəkkür edirik və bu tam bir fərqli oldu. Biz neyi bu cür nə ifaçısını görməmişdik həqiqətən də. Görməmişdiniz. Bəli. Bəs gördünüz inşallah. Bəli. Kərkütdən Ərmədən sizə bu. Çox sağ olun, təşəkkür edirik. Daha var, Rəşad bir şey daha var. Biz səhərbaz biz söylərik. Bilməm, Azərbaycanda nə söylərik onu. Bəli, bəli, biz deyilə. Səhərbaz. O da bir şey, onu da təqdim etsin sizə. Sihir yox, bəs sizə bir şey verək. Aha, tam olaraq çəkək. Aha. Yüzük. Bəli, indi yüzük hara getdi? Çox maraqlıdır. Bir dənə alqışlayan yüzük qayıtsın. Bəli. Onu hansı arada ora getdi, onu da biraz açıqlama olsa daha yaxşı olar. Bak, bu söhür yoxmu, yəni yalan mı? Biz İslam dinində söhürə inanmaqımız yoxdur. Bir hərəkət, bura. Aha. Tamam mı? İki hərəkət. Aha. Üçüncü hərəkət yoxdur, bu ərim. Ha, aydındır, aydın. Üçüncü də Allahdız bizi, bəli, üzü gəldi çıxdı bura. Əslində öz əlinizlə gətirdiniz, bəli, onu da gördük, təşəkkür edirik. Bu əlçapoluğu sayılır. Bəli. Rəşad bəy, bir də dönək Almaz xanıma. Təbii. Mən çox şad olurum, Almaz xanımın öz dilindən bir şiir eşidək özündən. Böyük məmnuniyyətlə, təbii ki, Almaz İlahənin şeirləri artıq Azərbaycanda hər kəsin dilində əzbər olub, gözəl ürək döyüntüləri olub və istərdim ki, fon musiqisi də hazırdırsa, təbii ki, fon musiqi ilə Almaz İlahənin şeiri ilə davam eləyək. Çünki o, bilirəm ki, nəinki mənim, onu bizim izləyən dəyərli tamaşaçılarımızın istəyi olacaq. Doğru. Almaz xanım, təbii, sənin şeirindən sonra bir balaza şeiri daha balazalardan alacaq. Buyurun. Bəli. Almaz xanımın şeirlər həqiqətən də dillərdə əzbərdir. Bəs dərdim ki, şeirlər haqqında biraz danışaq, sonra şeir gəlsin. Hansı duyğulardan o şeirləri yazırsınız? Valla bir dəfə bir çəkilişdə Ümid televiziyasıydı. Fərdə xanımı çox gözəl tanıyırsınız. Yəni bizim öz evimizə bir reportaj hazırladı. Dedi ki, Almaz xanım, siz heç... sevgidən şeir yazmırsınız. Dedim, yox, mənim həqiqətən sevgi şeirlərim çoxdur. Amma sadəcə olaraq ən çox paylaşım etdiyim, yəni gündəmdə olan vətənpərvərlik mövzusunda olan şeirlərdir. Və o, belə deyə, o tələbatdan irəli gələrək, hər dəfə hər bir tədbirlərdə məndən ki şeirlər istədilər. Məcburiyyət qarşısında qalaraq, hə, bir neçə şeirlərimi, yəni musiqi sədaları altında yazdırmalı oldum. Bəli. Çünki belə bir tədbirlərdə ki, məndən şeir istədikdə təqdim etməyə əlimizdə bir ərmağanımız olsun deyə. Bəli. İndi... Və bildiyimə görə sizin şeirlərinizə artıq gözəl bəstəkarlarımız musiqilər də bəstələyiblər və ifa edirlər.
bu nə dərəcədə sizə fəxr? Bilirsiniz, ilk dəfə mən yenə deyirəm, mən gündəmdə ancaq jurnalistika fəaliyyətimlə gündəmdə olduğum üçün şeirlərim biraz kənarda qalmışdı. Mənim 50 illik yübləyim qeyd olunanda bütün yaradıcılığımı ora qoydular və çox sağ olsun mənim həmkarlarım, demək olar ki, mətbuat sahəsində çox qəzet, jurnallar, eyni zamanda portallar yazdılar və bir çox qəzetlər həmin günə, məhz hansı gündəki mənim tədbirim idi, o gündəki buraxılışlarda mənim haqqımda böyük məqalələr dərc olunmuşdu. Həmin təqdimatda elə Arif Səlimov, bəstəkarların bir çoxu iştirak edirdi. Hətta indiki kimi xatırlayıram, şeiri oxudu qəzetdən, çünki qarşıdaydı, dedi, bu nə gözəl şeirdir, bu kimindir? Tədbirin aparıcılarından da dedilər ki, Almaz xanımın şeirlərdir, Almaz xanım haqqında yazılıb məqalələr. Dedi ki, olar mı mən bu şeiri mahnı bəstələyim və belə deyək, bəstəkarlarla mənim işbirliyim o gündən başladı. Arif Səlimov bəstələyib, Sevinç Tofiq qızı Azərbaycan Türkiyə mahnısını bəstələdi, möhtəşəm. Bəli, çox möhtəşəm bir mahnı alındı, vətənpərvərliyi mövzusunda ki, qardaş dövlətin yəni, eyni ürəyinin çırpıntısı o mahnıda əksin tapdı. Yaqut Almaz tərəfindən 10 dənə mahnın bəstələnib, Emin Elmanoğlu tərəfindən artıq 3-cü vətənpərvər mövzuda yazdığım şeirlər bəstələnir. Bu yaxınlarda da efirdə yəqin ki, izləyəcəksiniz Azərbaycan əsgəri, Bağışla Vətən, Yansın Ümid Çırağımız. Bax, bu mahnılar tezliklə efirdə səslənəcək. Və hazırdırsa, rejissorumuz hazırdırsa Almaz İlahənin gözəl fon musiqiləri altında o şeiri səsləndirsin, biz də dinləyək. Qayıdacaqsan, yadına düşəcəm, gülüm nə vaxtsın. Yuxulu günlərdən ayılacaqsan, fırlanıb aranı, dağı, dərəni, sən mənim yanıma qayıdacaqsan. Qayıtmaq arzusun gizlətsən də sən. Xoşbəxtlik nə imiş bilməyəcəksən, özümdən, sözümdən inciyən küsən, sən mənim yanıma qayıdacaqsan. Sən bunu bilmədin eşq olduğunu. Bölünməz dərdlərin, lal gecələrin yolunu gözlədim mən, oğrun, oğrun. Sən mənim yanıma qayıdacaqsan. Bir zaman tərk edib getdiyin yol. Geriyə qayıtmaq istəsən də sən, qayıtmaq arzusun gizlətsən də sən, üzəcək qəlbini xəyallar gülün, ötən günlərinə qayıtmaq üçün. Bölünməz dərdləri sən bölmək üçün sən mənim yanıma qayıdacaqsan. Sən mənim yanıma qayıdacaqsan. Almaz xanım, çox sağ olun. Həqiqətən gözəl ifa, gözəl. Doğrudan da gözəl ürək döyüntüləridir. Var olasınız. Çox sağ olun. Sirvan bəy artıq xəyallara daldı. Haralara getdi? Buyurun. Zaten mən yəni, Kərkükdə bir zaman bir olay oldu. Bir axadaşımın yanında oturmuş idim. Mənə dedi, otur getmə, bərabər qalağın. Dedim, yox, çox acıqdım. Acam, gedirəm yemək yeməyə. O asanada bir şair axadaşımız geçdi. Bir parça şeir oxudu. İnan, o şiirdən sonra bir saat daha mən evə getmədim. Ha, dedi, sən dedin, mən acam evə getmək, yemək yemək istəyirəm. Dedim, mən bu şiiri eşitdim, tox oldum. Bəli. Yəni, ürəyim daha yemək istəyir. Mənəvi ruhu qidalandı. Şimdi Almaz xanımın da şiiri maşallah o qədər məhtəşəndi. Gerçəkdən, yəni, sərməst oldum mən. Bəli. Bax, Sirvan bəy, bizim burada vətənpərvərlər qrupu var. Təbii ki, bu qrupun gözəl o söylədiyi, qirayət etdiyi şiirlər hər biri Almaz xanıma aiddir. İstərdim ki, elə şiirlərlə davam edək. Mən Almaz xanımı gerçəkdən canı gönlündən təbrik edirəm. Yəni, bu balalara hər şeyi öyrədib.
bu qədər gözəl ifa edirlər, şəhərlərini əzbərləyiblər. Bəli. Çıxıb, yəni təbii burada ekran başına çıxmaq, yəni sən bilirsən, göz bir şeydir. Biz zamanında başlayarkən nə qədər zorluq çəkdik. Bəli, çox, çox. Bəli. Yəni bunlar bu yaşda kameranın qarşısında durub hərəkət yapırlar. Vallahi bin dəfə bravo deyirəm bunlara. Çox sağ olsun. Mən təbrik edirəm. Şimdi Almaz xanım hangisini sıra verəcəyik? Mən burada bir balaca qızımız var. Bahar Abbasova. Və onun şeiri ilə davam etsək, məncə yerinə düşər. Buyur. Azərbaycan Türkiyə Almaz İlahi Əhmədovanındır. Azərbaycan adına and içildim. Namus bilib Şirincandan keçildim. Oğulları şehitlikdə seçildi dur ayağa. Azərbaycan, bir millətdə iki can. Azərbaycan, Türkiyə, sən Mustafa Atatürk'ün vətənim. Haq söyləyər Heydərimin vətəni, qəhrəmanlar, mübarizlər vətəni, dur ayağa, yaralarım verir qan, bir millətdə iki can, Azərbaycan, Türkiyə, bir millətdə iki dövlət, dünyada qazandığımız şöhrət, eyni arzu, eyni niyyət, siz birləşib, verin cavab. İki qardaş, iki can, Azərbaycan, Türkiyə, zəfərinlə yürüyürsünüz irəli. Bu döyüşdə kömək olacaq əli, düşmən zəfərində olub dördəli. Siz birləşib, verin cavab. İki qardaş, iki can, Azərbaycan, Türkiyə. Bayrağım, qürurum, dinim, büqarım, doğma Türkiyəmdi canımda yarım. Azərbaycan, Türkiyə, Azərbaycan, Türkiyə. Od içində xocalımdı, Füzulümdü Cəbrayılım, Xocabəndim, Kəlbəcərim, Dağaçınımsa. Ağrı dağım saymaz, bitməz ağrılarım, dur ayağa igidlərim, Azərbaycan, Türkiyə. Yetər artıq. Yetər artıq, yetər artıq, səfərbər et ey komandan, ilham atam, Tayyip Erdoğan qoy qalmasın qılınç qında. Çıxaq mərdlər savaşına, səfərbər et ey komandan. Döyüşlərdə bizi sına, döyüşlərdə bizi sına. Qoy biləkə bəyaz olsun, qız gəlini məsirlikdən azad olsun, qoy sevinçdən gözlər dolsun. Sıraq qoy torpaqları, şəhid verib qoysun dəfə iki qardaş, iki can, Azərbaycan, Türkiyə. İki qardaş, iki can, Azərbaycan, Türkiyə. Çox sağ ol Bahar, çox sağ ol, təşəkkür edirəm. Şiiri yazmaq qədər də onu qirayət etmək də bir önəmlidir. Çox gözəl söylədi. Çox gözəl yaşadı. Çox gözəl gerçəksən. Mən təqdim edəndə şair kimi, mən həmişə deyirəm ki, valla mən özümü şair kimi görmürəm, bunu zaman göstərək, tarix göstərir. Amma inanın ki, mən deyərdim ki, mənim şiirlərimi məhz bax bu gözəl körpələrin, bu fidanların Bəli. Dilində möhtəşəm səsləndi. Mən öz şiirlərimi bunları dinlədikdən sonra sevdim. Bəli. Çox sağ ol, Bahar. Çox Və burada Əli ilə Zəhra, onların da bir şiir söyləyəcəklər, amma onlar duet formasında Almaz xanımın yenə də şiirləri olacaq. Və buyursunlar, şeiri səsləndirsinlər, buyurun. Şairə Almaz İlahamın yazdığı Yansın Ümit Çırağımızı səsləndirəcəm. Aha, əli biraz arxaya gəl, aha, buyur. Yansın Ümit Çırağımız, Xocalının başı üstə, göydən alov ələdilər. Qadınları, uşaqları al qanına bələdilər. Ağsaqqala, ağbirçəyə, imdad edək
demədilər. Şəhid oldu Qarabağın, söndü ümid çırağımız. Cənnət kimi bir torpağın övladları pərən pərən. Qaçqın kimi, köçkün kimi yaşayırıq niyə görə? Göyçəni, Zəngəzuru, Qarabağı kimdi bölən? Şəhid oldu Şuşa, Laçın, söndü ümid çırağımız. Əldən getdi Füzuli də, Qubadlı da, Cəbrayılım. Bu yurdların hər qarşı, uluların məzar daşı, qan yaddaşı. Haraylayır Zəngilanın, Kəlbəcərin, ağrayır başın. Burov dağda, buz içində haray çəkən ruhlarımız. Şəhid oldu Qarabağda, söndü ümid çırağımız. Ağdamsa hey boylanır taleynə yana yana. Haraylayır bəlkə gələ, uduna yandığı ana. Səfərbər et, səfərbər et. Ey komandan, döyüşlərdə bizi sına. Çox dözmüşük, bəsti daha. Çatdı bizim zamanımız. Azad edək Qarabağı, yansın ümid çırağımız. Yansın, ümid çırağımız. Və Zəhra ilə davam edirik. Azərbaycan əşkəri, alınmaz qalan. Vətənə əskər oğul, müdür fənansan. Düşmənə süpər oğul, igidim əskər oğul. Vətən üçün bəslən oğul, mübariz təknər oğul. Ağladar düşmən oğul, təlim məşqinə qurban, vətən eşqinə qurban. Yanan ürək od ola, qəlbə sevinc ol oğul. Göyə qalxsın bayrağımız, üdürəməsin ayağımız. Allah olsun dayağımız, vətən dərdimi dərd eylərəm özümə. Günahkarıq, necə baxıq üzünə? Bağışla Cəbrayıl, Qubadlı, Şuşam. Bağışla Xocavəndim, ürəyi daşam. Bu dərdi taleymi bizə göndərib? Biz doğma torpaqda olmuşuq gərib. Dərd də qanadını üstümə sərib. Bağışla Füzuli, Zəngilan, anam. Bağışla vətəndə ölmədim, qalam. Çox sağ olun, çox sağ olun Əli, Zəhra, çox sağ olun, təşəkkür edirəm. Mən təəssüratları Sirvan bəydən almaq istəyirəm. Təbii bu güzəl yavrularımı təbrik edərəm. Bəli. Əli də çox güzəl ifa etdi, Zəhra da çox Zəhrayı öpmək istəyirəm mən. Zəhra, bəli. Gəl, canım, canım. Bu Zəhranın neçə yaşı var? 6 yaşı var, amma belə çətin və məsuliyyətli şeiri söyləmək, yəni uşaqda... Əli, sən də təbrik edirəm, çox sağ ol, çox sağ olun. Çox sağ olun. Bəli, yenidən qayıdırıq Sirvan bəyə. İstərsən... Bəli. Günay xanıma dönək, istərsən Almaz xanıma kövsən. O zaman belə eləyək də, biraz da şən abu hava qatağım proqramımıza. Bu dəstər, bəli, o... Onlar, çünki bizim sabah bəyimiz, ancaq nəsə Günay xanım, sizin ifalarınızı çox bəyənir. Zaten güzel ifa edir, yani bəli. Təbrik edərəm mən özünü. Səndən bir qaç sorum var, bunları sorun mikrofonu, verməsən mənə cavabı ver Günay. Günay, sən maşallah, yani yaşda hələ o qədər böyük deyilsin. Mən çox təbrik edərəm səni, yani bu gənc yaşında güzel ifa edirsən. Səni kim təşviq etdi bu sənətə? Bəli. Bu bir. Bir də qaç mühənin var? Şimdi edək, klibi yapmışsın acaba? Mən belə uzuncə duydum mu? Yəni danışırkən biz aramızda Türkiyəyə getmişsin. Türkiyədə orada bir klib yapmışsın. Bunlardan söz eləkən seyirçər hətta sənə görsünlər. Belə, ilk olaraq, bax, sən müğənni olmağa nə vadar edir? Başqa işlər var idi. Niyə müğənni oldun? Hə, müğənni olmağa görə... Bildiricə görə dostlarım biraz özləri hər kəs dedi ki, get oxu, var səsin. Ətrafda biraz show business dostlarımız var idi. Onlar çəkdi, çox sağ olsun. Hə,
klip çəkildi Türkiyədə. Artıq 4 günlük gəlmişəm Azərbaycana. İndi isə Rəşad özü bilir, Rəşad mənim öz yaxın dostumdur. Gürcüstana gedilir ikinci bir mahnı üçün klip çəkilməyə. Bəli. Təzə mahnılar, 4 mahnımız var artıq. Yeni mahnılarımızdır. İşlər hələ ki qonşu kanallarda, sonra ITV1-də yeni layihələrimiz, yeni verilişlər gəlir. Bəli. İşlər çoxdur. Gün aylı bir gündə. İnşallah. Bəli. Gözəl işlər var. Təbii ki, Türkiyəyə getdi İstanbulda, Böyük Adada. Bəli, Böyük Adada, Beşiktaşda, bayaq müəllimə də göstərdim qısa-qısa. Türkiyənin çox bir yerlərində klip oldu. Bəli. İnşallah yayım olacaq. Yayım olacaq, təbii ki, təqdimat olacaq. Biz hər birimiz də orada olacaq. Elə DJB orada olacaq. İnan ki, bu şeylərdən sonra heç durub oxumaq da istəmərəm. Doğrudan da aferin uşaqlara. Sizə təşəkkür edirəm ki, bəli, belə əziyyət çəkmiş uşaqların üzərində. Doğrudan çox gözəl şeylər. Çox. Bəli, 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 əlbəttə. Ona bir alqış gəlsin bu uşaqların valideynlərinə, uşaq və təbii ki. Bizim Cunay Qəribovanın mahnıları gözəldir. Hamısı bir-birindən gözəldir və dillər əzbəri olub. Və Cunay bu dəfə oxuyacaq bizə Sarı Bülbül. Bəli, Sarı Bülbül. Bəli, mahnı gəlsin o zaman. Biz abuhavanı dəyişək. Bəli, mahnı gəlsin. Təşəkkürlər, təşəkkürlər, çox sağ olun Günay xanım. Və bir anons var, bir nüans var, onu qeyd edim, yenidən studiyamıza qayıdacaq.
Əziz tamaşaçılarımız, 20 sentyabr, yəni sabah saat 14:00-da Dan Ulduzu Ailəvi İstirahət Mərkəzində möhtəşəm bir xeyriyyə tədbirimiz var. 6 yaşlı Zaur balamıza, nitq qüsurlu, həm də biraz başqa problemlər də var, ona bir xeyriyyə tədbiri verəcəyik. Sənətini sevən böyük bir sənətkarlarımız hər biri orada olacaqlar, ifaların səsləndirəcəklər. Bəli, biz hər zaman söyləyirik ki, humanist bir xalqıq. Humanist xalqıq və təbii ki, hər kəsi o konsertə, o tədbirə gözləyirik. Ona görə gözləyirik ki, biletin qiyməti sadəcə 5 manatdır. Və bizim 5 manatı gündəlik hər gün xərcləyirik və adi yol gedəndə taksiyə, ora, bura pulları xərcləyirik. Amma 5 manat onlar üçün böyük bir puldur və hər kəsi dəvət edirəm bu xeyriyyə aksiyasına. Sabah möhtəşəm konsertimiz olacaq. Sizlər gəlin, sadəcə gəlin və orada özünüz görün və bir də anonimlik qorunmayacaq, heç kim anonim yardım etməsin. Kim yardım edəcəksə, təbii ki, orada zərfdə həmin şəxsin adı çəkiləcək, mütləq səsləndiriləcək və təşəkkürlər olacaq. İnformasiya dəstəyi bir çox televiziya kanalları hər biri orada olacaq, media saytlarımız orada olacaq. İnşallah biz də əlimizdən gələn dəstəyi belə eləyəcəyik və təşəkkür edirəm ki, gəlməyiniz üçün bilmirəm, valla rica edirəm, çox rica edirəm və 070-803-1446 070-803-1446 nömrələri ilə əlaqə saxlayın. Biletin qiyməti sadəcə 5 manatdır. Ulduzlarımız, sənətkarlarımız, xalq və əməkdar artistlərimiz o konsertdə, o tədbirdə ifa edəcəklər. Mütləq gəlin və yenidən studiyamıza qayıdırıq. Sirvan bəy, buyurun. Mənim də bir sürprizim var. Buyurun. Təbii bizimlə bir rəssam var, Kərkükdən gəlmiş, Türkman qardaşımızdır. Yarmur da nəşriyyatda 6-cı mərtəbədə bir sərgi yapacaq. 16 tablo gətiribdir. Mən buradan tamaşaçılara səslənirəm. Yarın hər kəs oraya gəlib dəvətlidir. Sevə-sevə biz olaraq qarşılayacaq. Təşəkkür edirik. Təbii bu ilk dəfədir, yəni bizdən bir rəssam gəlsin burada, bir gözəl bir iş yapsın, bir sərgi yapsın. Tablolarını bizim Azərbaycan xalqına göstərsin. Nə mutlu özünə, nə mutlu sizlər, nə mutlu bizə. Bəli, təbii ki. Çox sağ olun, var olasınız. Başqa bir sual vermək istəyirəm. Təbii ki, siz keçən dəfə gəldiniz, bir başqa abuhavanı danışdınız. Oraların abuhavasını danışdınız. Və indi hansı abuhavalar var orada? Orada nə yeniliklər var? Bax, onlardan istəyirəm ki, biraz məlumat verəsiniz. Valla şükür, indi çox iyidir yani. Durum gəldikçe iyi gedirik, hər şey iyiləşirik. Yalnız orada havalar çox sıcaq. Ben bura gəldim yani sabah beylə barabar, biraz hava da çıxın. Çünkü bizim yarımız her zaman isti olur. Ama sənətimiz orada dediğim tək ki, əpi səviyyədə gedirik, şiirimiz, musiqamız, mədəniyyətimiz. Mədəniyyət çox iyi gedirik. Bəli, əsas da odur. Buyurun, başqa suallarınız varsa ünvanlayın. Düzdə, efir vaxtımız Almaz xanımla bəzi şeylər var, mən istəyirəm özünə. Buyurun. Almaz xanım, təbii sizi tanılmış bir şairəsiz. Hər şeyin, Azərbaycanın dişində bir festivala, yoxsa bir şiir gecəsinə qatıldınız, bu bir. Mən çünki soruları soruram, sən xatırına bıraq, mənə bir cavab et, çünki mikrofonu verəcəqəm sənə. Bir də Almaz xanımı kim təşviq etdi şiir yazmağa? Bu bir. Almaz xanım nasıl konuları seçər şiir yazarkən? Hansı mövzulara toxunur? Bu ki. Almaz xanım, hər insan şair ola bilir. Bunlara cavab ver. Bəli, 3 dənə sualdır. 3-ü də çox gözəl sualdır həqiqətən. Buyurun. Bəli. Azərbaycandan kənarda olmağımı vurğuladınız. Bəli. Türkiyə, qardaş Türkiyədə olmuşam, bir neçə dəfə olmuşam dəvətlə. Ankara şəhərində oldum. İlk dəvətim mənim Ankara şəhərinə Almaniyadan oldu sözün düzü, amma Ankarada yaşayan, yəni Almaniyada yaşayan türklər Ankaraya işlə bağlı dəvət etmişlər. Hətta öz ad günümü, belə deyək, mən Ankarada Milli Məclisdə oldum. Bir çox iş insanları ilə görüşdüm, bir çox millət vəkilləri ilə görüşdüm. Müharibə veteranları cəmiyyəti ilə, yəni bizdə o müharibə veteran cəmiyyəti deyirlər. Onlarla görüşlər keçirdim Ankarada.
Sonra İstanbul'da da devam etdi bu görüşlerim. İkinci gedişimdə məni Ankara Sanat Platformunun başkanı Sultan Özateş dəvət etdi. Haradasa 20 gün Ankara'da oldum və o 20 gündə mən Azərbaycan mediasını təmsil etdim. Yəni mənim dəvətim Azərbaycan mediasını təmsil etmək idi. Bir jurnalist kimi dəvət almışdım. Amma orada da mənim şairliyim sonradan bilindi və indi hal-hazırda bundan sonraki dəvətimdə mənim şair kimi kitablarımla orada gözləyirlər. Düzdür, mən orada yenə də şeirlərimlə dedim, çıxış etdim, Azərbaycan mediasını təmsil etdim. Bir media nümayəndəsi olaraq orayla sıx əlaqələr qurdum və indi də hal-hazırda Yerel Qəzetəçilər Dərnəyinin Azərbaycan üzrə təmsilçisiyəm və ona görə də bir çox xəbərlər portalları ilə, xəbərlər saytları ilə Türkiyənin mütəmadi olaraq çalışırıq. Bu qədər Türkiyədən, yəni bundan sonra da yəni yəqin ki bu münasibətlərimiz daha sıx davam edəcək. Onu da qeyd edim ki, mənim ilk səfərim zamanı mənim Türkiyədə görüşlərimdə yalnız və yalnız məqsədim şəhid analarını Türkiyənin şəhid anaları ilə birləşməsi idi. Məqsədim də buydu. Mənim Milli Məclisdə də bu məsələ ilə bağlı oldum. İş insanları ilə də bu məsələ ilə, bir çox federasiya başqanları ilə görüşdüm, bələdiyyə sədrləri ilə görüşdüm. Milli Məclisdə bələdiyyələri təmsil edən başqanla görüşdüm və mənim yalnız və yalnız məqsədim Azərbaycan şəhid anaları ilə, valideynləri ilə, Türkiyə şəhid analarının, valideynlərinin bir acını birləşmələri ilə öz acılarını birlikdə sarması idi məqsədim. Düzdür, mən getdiyim sürəcədə qarşıda seçkilər var idi, artıq seçkilər başa çatdı. Yəqin ki, qarşıda gələn aylarda yenə də səfərim olacaq. İnşallah bu iş üzərə çalışacağıq. Qaldı şeir yazmağa. Şeir yazmağa mən orta məktəbdən mən bayaq vurğuladım, yazırdım. Amma gündəmə çıxartmırdım. Kim? Mən bunu indi sizə vurğuluyum. Mənim Azərbaycan Dil Ədəbiyyat müəllimim, fən müəllimim, rəhmətli Xəlil müəllim idi. Allah qəni-qəni rəhmət etsin. Mənə ədəbiyyatı sevdirən o insan oldu. İlk şeirimdə onda çox qəmli bir şeir yazmışdım, onu da deyəcəm. Çox tez, erkən bir yaşımda doğmamı itirmişdim, babamı itirmişdim. Və ilk şeirimi də, bax, ilk dəfədir ki, mən bunu vurğuladım, ona ithaf etmişdim. Zamansız ayrılıq deyə bir şeir yazmışdım. Ondan sonra isə artıq, yəni, görürdüm ki, doğrudan da insan acı çəkəndə daha çox yazmağa meyilli olur. Məni bu şeirlərimi ərsəyə gəlməsində ilk addımı mənim uşaq yaşında belə acım oldu, dərdim oldu. Ondan sonra da artıq yaradıcılıq, yəni artıq özüm bir yəni qələmi ilə tanınan bir jurnalist oldum və getdikcə də yazdım. İlk kitabımı da yəni mən bayaq da vurğuladım, 89-cu ildə dərc olundu. Məhəbbət nağılları kitabımla ərsəyə gəldim. 8 kitab yazdım. Sən fikrinə bırax, bu şiiri ilk yazılan şiiri istəyəcək sənə. Amma sizi... Amma özür dilərim, mən o şiiri əzbər bilmədiyim üçün başqa bir şiir söyləyə bilərəm. Yəqin ki, indi yenə o şiiri hazırlarlar. Amma o şiir hazırlanana kimi mən çox istəyərdim ki, bax, siz özünüz də yazarsınız, mən bilirəm. Baxmayaraq ki, siz Kərkükdə bizi təmsil edəcəksiniz, bu verilişi verəcəksiniz, amma mən istəyərdim sizdən bir şeir istəyək. Bəli, mən də istərdim ki, Sirvan bəydən şeir istəyək. Bəli. Təbii ki, Sirvan bəy hər zaman gələndə bir şeir mütləq səsləndirirsiniz. Mən sizi nə istərsəniz olur sizin üçün, mən ürəyimi verirəm sizə. Bəli, buyurun, can, var olasınız. Amma buna şiirimi oxuyandan sonra Almaz xanımla xahiş edirəm, bir yaxşı şiir bizə hazırlasın. Çünki onun da şiirləri çox güzəldir. Təbii, mən burada sizin bir qəhrəmanınız var, Mübariz İbrahim. Mən onun yəni şeyini eşidincəm, nasıl bir qəhrəmanlıq yapıb, nasıl ermənilərdən savaşıb,
Yəni o insanı çox sevdim, çox bəyəndim. Həmin qələmi aldım əlimə, bu şiiri yazdım. Ataşdan qorxmaz gözün, yerə düşmədi sözün, bir qəhrəmansın sən özün, ey mübariz İbrahim. Səni doğuran ana, səni doğuran ana şahanadır, şahana, fida verdi vatana, ey mübariz İbrahim. Vermədin ya da yurdun, kaçmadın, cəngdən durdun. Vermədin ya da yurdun, kaçmadın, cəngdən durdun. Düşmanın kolun vurdun, ey mübariz İbrahim. Düşmanı çaşa koydun, şan şərəf başa koydun. Gözümüz yaşa koydun, ey mübariz İbrahim. Döktün al təmiz qanın, qurban eylədin canın, qucaqladın vətənin, ey mübariz İbrahim. Hər kəsə sənə daldı, ağladı, başa çaldı, adın dillərdə qaldı, ey mübariz İbrahim. Üzündən nür yağırı, üzündən nür yağırı, gözdə tutun ağırı, saç uzun çağırı, ey mübariz İbrahim, ey mübariz İbrahim. Çox sağ olun, çox sağ olun, var olun. Siz də sağ olun, siz də sağ olun. Çox sağ olun. Mən istəyirəm ki, amma İlahə xanım söyləməsin şeiri. İlahə xanımın şeirini səsləndirsin bizim bu balaca fidanlar. Daha güzel olur o zaman. Bəli. Amma onu səsləndirməzdən öncə bir soruma cavab vermədi. Ha, təbii ki, buyurun. Almaz xanım. Hər insan şair ola bilir, ona cavab vermədi. Hər insan şair ola bilir. Siz inanın ki, bizim xalqımız o qədər istedadlıdır. Hətta mən deyərdim ki, bax, bizim elə şairlərimiz var ki, ali təhsili yoxdur. Amma o qədər gözəl yazırlar ki, o qədər gözəl olur, içdən yazırlar ki, yəni bunun üçün elm, hansısa bir savadı, hansısa bir ali məktəbi bitirmək lazımdır. Bir vergidir o. O, Allah Taalanın bir bəxş etdiyi bir vergidir. O ki, qaldı... O zaman hər insan şair ola bilmək. Yox. Xeyir, xeyir. Allahın vergisi. Yox. Amma buna baxmayaraq, mən yenə vurğulayıram, doğrudan bizim xalqımız çox istedadlı xalqdır. Yəni, bacarıqlı xalqdır, cəfakeş xalqdır. Amma əlbəttə ki, Allah Taala bir insana bir şeyi buyurmazsa, deyir, Rəbbim istəməsə yarpaq ağacdan belə düşə bilməz. Ona görə də bugün yaşadığımız hər bir şey, yaşadığımız hər bir an Rəbbimin izni ilədir. Deməli, o bugün bizə bəxş edib ki, biz də hansısa bir qələmi əlimizə alıb iki misra yaza bilirik. Şükür, şükürlər olsun bugün. Şükürlər olsun. Amma mən çox istəyərdim ki, Bahar balam bir şeirimi desin. Mənim, inanın ki, mənim iştirak etdiyim bir hansısa bir tədbirdə mən o şeiri ayıracağım vaxtı, mən istəyirəm ki, mənim bu yetirməmiz olan bu övladlarımız o şeirləri desin. Ümidvaram ki, o daha gözəl olar. Buyur, Bahar. Buyur. Burada, dur, burada oxu. Mənim mahalımı sarsıtdı, sardı. Əl zaman Rəşadın ölüm xəbəri. Qəlbləri köksündən sanki qopardı. Tural əhlimanlının ölüm xəbəri. Gözlərin yaşını döndərdi sələ. Cabbar xan, Nurəddin fəxirdir elə. Dönüb başım istə bir qara yelə. Urfanın, Elmarın, ölüm xəbəri. Dörd gündə tutubdu dostunun əlin. Bir qardaş olubdu o yiğitlərim. Ağlatdı obasın, ağlatdı elin. Muradım, vüqarım, ölüm xəbəri. Döndü könüllərdə dərdə, gübara. Analar qəlbinə oldular yara. Ağır itki oldu xalqa, torpağa. Anarım, Təbrizin ölüm xəbəri. Sinəmdə bir fəryat qopardı ürək. Əsdi başım üstə, əsdi sərt külək. Xəbər sancıldı qəlbimə, oh, tək. Ölürüm,
Nicatım, ölüm xəbəri vurdu ürəyimə sağ olmaz yara. Sanki çəkilmişəm carmıxa dara, döndü sübdün çağı, döndü məzara. Elvinim, Teymurum, ölüm xəbəri xoş səsi, avazı qulaqda qaldı, şirin kəlamları dodaqda qaldı. Talih zamansız bizlərdən aldı Rusfin, Bekirin ölüm xəbəri. Dirək dirək verdi halına yanan, dedilər toxtaq ol, dözmədi anan, sevənlər qəlbini göynətdi yaman, Ziya Əbdülməcidin ölüm xəbəri. Ürəkdən, gözlərdən sevinc alındı, döndü göz yaşları gözlərdə qaldı. Analar arzusun əlindən aldı Samirin, Füzulinin ölüm xəbəri. Samidin, Rafiqin, Eminin şəhadət xəbəri. Şəhadət xəbəri. İnanın ki, sözün bitdiyi bir andı. Çox sağ ol, Bahar. Mənim bu şeiri hər dəfə dinləyəndə, mən bu şeiri aprel şəhidləri, yəni aprel zəfərindən sonra şəhidlərimiz üçün ithaf etdim. Çox istəyirdim ki, hətta bunun üzərində yenə də çalışacağım, bütün şəhidlərimizin aprel o zəfərini bizə yaşadan, o qüruru bizə yaşadan oğulların hər birinin adının orada səslənməsini istəyərdim. Mən hər bir efir məkanında olarkən hər zaman bir istəyim olur incəsənət xadimlərindən. Hətta siz o zaman mənim o vətənpərvərlik mövzusunda Azərbaycan-Türkiyə mahnısının təqdimatında iştirak eləyəndə də səhv etmirəmsə oradaydınız və mən o məsələni gündəmdə saxladım və bu gün də saxlayıram və bu gün də hər zaman efir məkanlarında müğənnilərə, bəstəkarlara, aranjmançılara üz tutaraq deyirəm. Hər kəs öz sahəsində silaha sarılmalıdır. Hər kəs. Müəllim belə vətənpərvər övladlar yetişdirməklə, valideyn də həmçini. Müğənni öz repertuarında vətənpərvərlik mahnılarını çoxaltmağıyla. Bəstəkar vətənpərvər mövzularda olan şeirlərə yazmağı ilə, şairlər şeirləri yazmağı ilə, yazıçılarımız o çirkləri ilə, romanları ilə qəhrəmanlarımızı yaşatmalıdır. Və onda da mən vurğuladım, mən bilirəm, yəni vətənpərvər mövzular gəlir gətirmədiyi üçün bu mövzularda yəni müğənnilərə, burdan yəni müraciət eləyirəm, gəlir gətirmək üçün müğənnilər bu mövzuda, mahnılardan biraz gen durmalı olur, maddi durumu başa düşürəm. Amma qəlbində vətən sevgisi olan hər kəsin repertuarında mütləq vətənpərvər mövzuda mahnı olmalıdır. Şəxsən özünün olmalıdır. Mən burdan açıq-aşkar yəni öz çıxışımda bildirirəm, məndən heç kim inciməsin. Əgər hansısa bir müğənninin, istəyirsən tanınmış olsun, istəyirsən bu xalq artisti olsun, hansı titulu daşıyırsa daşısın, mənim üçün önəmli deyil. Əgər o müğənninin vətənpərvərlik mövzusunda özünün mahnısı yoxdursa, mən onu qəbul etmirəm. Və mən onu xalqımın aktrisası, xalqımın müğənnisi kimi də qəbul etmirəm. İstəyir məndən incisinlər, istəyirlər inciməsinlər. Bəli, dəvətiniz üçün doğru. Bir daha çox sağ olun. İndi isə yenə söz sizindir. Elə mikrofon da sizdə olsun. Bir kəlmə. Təəssürat proqramımızın sonlarıdır. Elə mikrofon sizdə olsun. Sonradan Sirvan bəydən də alacağım təəssüratları. Buyurun. Ümumi təəssüratları, proqramımız bugünkü günlə bağlı təəssüratlarınızı bölüşün. İlk öncə bunu deyim ki, təəssüratlarım, yəni yüksək şəkildə, nə mənada, onu açıqlayım. Çünki əgər bir yerdə ki, vətənpərvərlik mövzusuna toxunduldusa, bir yerdə ki, məhz mənim şeirlərimdir deyə yox, sadəcə olaraq bu uşaqların bir çox şairlərin şeirlərini deyirlər. Amma Kərkükdə
mənim şeirlərimlə və mənim yaradıcılığımla maraqlandıqları üçün Sirvan bəylə ilk telefon bağlantımız oldu və mənim burada şeirlərimi söyləyəcəyimi vurğuladı, bildirdi və mən də məhz onun üçün Sirvan bəydən xahiş etdim ki, mən qoy mənim vətənpərvər övladlarım gəlsin və bu şeirləri onlar söyləsin. Mənim dilimdən onlar söyləməsin xahiş etdim və o da sağ olsun bu təklifimlə çox gözəl qarşıladı və eyni zamanda dəstək də oldu, sevindi də, dedi ki, nə danışırsınız, sizin belə bir vətənpərvər qrupunuz da var. Bəli, Vətənpərvərlərim adlı bir qrupumuz da var sosial şəbəkədə, eyni zamanda bizim uşaqlarımız günü-gündən artmaqdadır. Ona da səbəb, bax, məhz bu uşaqlarım ilk bahar çıxıb, ilk, yəni artıqdır, bahar neçə illərdir ki, sosial şəbəkədə də, dövlət tədbirlərində də iştirak edir. Baharla rağmen İbrahim Qaradağ rayonunda, Bahar Binəqədidən, sonra Əli ilə Zəhra. Zəhra artıq 6 yaşındadır, amma inanmazsınız, 3 yaşından o səhnələrdə bu cür gözəl şeirlər söyləyir. Yəni, bundan sonraki təkliflərinizdə yenə də bu övladlarımız sizin televiziyanızda öz şeirlərin təqdim edəcəklər. Onda başqa şairlərin də şeirlərini repertuarlarında olacaq. Yəni, çıxış edib vurğulayacaqlar, şeirləri deyəcəklər. Amma sadəcə Kərkükdə mənim tanınmağımı istəyən yazarlarımız var. Və mən Sirvan bəyə də bir daha həm də həmkarımdır, yazardır, gözəl şairdir. Eyni zamanda gözəl aparıcıdır. Ona təşəkkür edirəm ki, o xahiş etdi ki, Almaz xanım, biz yalnız sizin şeirlərinizi istəyəcəyik. Onun üçün də uşaqlar bugün Almaz İlahiyyə məxsus olan şeirləri sizlərin diqqətinə, nəzərinə çatdırdı. Çox sağ olun. Biz sizə təşəkkür edirik. Təşəkkür. O gözəl ürək döyüntülər. Onları mən şeir demirəm. Ürək döyüntülərdir, həqiqətən də. Onlar üçün biz sizə təşəkkürümüzü bildiririk. Bu gözəl balalarımızın valideynlərinə biz təşəkkürümüzü bildiririk. Var olasız deyirik. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirik. Və Sirvan bəy, sizin də təəssüratlarınızı alaq. Təbii proqramımız gəldiksə sonuna yaxlaşır. Hər şeyin hükmü var. Rəşad bəy. Hər şey bitməsi lazım. Təbii proqramımız da bitmək üzərədir. Mən Çox təşəkkür edirəm bu televiziyonla, özəlliklə Mələkə xanıma. Mələkə xanım hər zaman mənə söylər, deyər, gəl bu televiziyon sənin. Gerçəkdən, mən burada oturandam, studiyada oturandam, aparıcılıq yapandam, sanki mən Türkmən yerində öz televiziyonumda oturmuşam. Yəni, öyle təbii hiç fark olmam. Bu güzel yüzləri, bu gülər yüzləri qarşılayıb, bunların arasında oturmaq, bu da Allahdan bir vergidir. İnsana. Mən çox təşəkkür edərəm Almaz xanıma. Bizim dəvətimizi qəbul etdi. Gəldi bura. Bu gözəl yavruları da gətirdi. Bu gözəl şəhərləri eşitdik özərlə. Vallahi deyərəm, bin dəfə sizə bravo. Bir belə evlad yetiştirmişsiniz. Bu gözəl şəhərləri oxurlar. Bunların yəni mutlaq gələcəkləri parlaqdır. Mən təşəkkür edirəm. Bir şey vurğulamaq istəyirəm. Mən eyni zamanda ITV kanalına yəni bir söz deyəcəm, nə dərəcədə qəbul olunacaq başqa televiziyalarla. Birisiz, iş olan yerdə nöqsan olur. Hər kəsin nöqsanı da var. Nöqsansız olan bir tək Allahdır. ITV kanalına son zamanlar biraz müəyyən səbəblərdən çox yazdılar. Amma ITV kanalının məhz bu gözəl proqramın desinlər ki, burada çəkilən və burada gündəmə gətirilən hansısa bir mövzu, hansısa şair, hansısa müğənni qardaş ildə, qardaş Kərkükdə bu veriliş aparılıb göstərilirsə, belə layihə ilə çalışan heç bir internet televiziyası yoxdur. Və mən bu haqda öz fikrimi bildirərdim. Və bunun üçün ITV kanalının rəhbərliyinə dərin təşəkkürümü bildirirəm ki, bizim qardaş elimizdə bizim Azərbaycanımızın sərvəti olan yazarlarımız tanınır. Hər bir sahədə, mən bildiyimə görə, yəni bu verilişdə bir çox sahənin əməkdaşları artıq Kərkükdə tanıdılır. Və bunun da əziyyətin Sirvan bəy çəkir və onun üçün də ona təşəkkür eləyirəm ki, o uzaq bir eldən qət edərək, yəni uçaqla o boyda yolu gəlir, yaşlı insandır, burada bu çəkilişləri edərək Kərkükdə bunları təqdim edir. Və bu balaca bir nailiyyət deyil, böyük bir işdir və bu işə də imza atan, İnternet televiziyaları arasında ilk bu
bu qardaşlıq münasibətinə körpü atan, körpü salan ilk sizin televiziyada və bunun üçün mən sizə uğurlar diləyirəm. Ümid edirəm ki, daha böyük auditoriyalardan, daha böyük istədiyiniz layihələrə imza atasınız və bu daha da geniş olsun, geniş obyektdə olsun. Bir də burada da bir gənc xanımımız var, yəni gözəl mahnıları ilə sağ olsun, yəni biz dinlədik onun gözəl ifasını. Arzu edirəm ki, sizə buradan söz verəm, sizə bir vətənpərvər mahnı verəcəm. İnanıram ki, siz gözəl də ifa eləyəcəksiniz. Yəni, bildiyimə görə artıq özünüzün şəxsi 4 mahnınız var, düzdürmü? Yeni bir başlamış müğənni üçün 4 mahnı böyük bir şeydir. Mən illərlə tanıyıram ki, müğənnilər yalnız başqalarının mahnılarını ifa edir, amma özünün yazdırdığı bir mahnı yoxdur. Mən bir az sərt danışıram, yəqin ki, bundan siz də incimədiniz. Hətta görürsünüz, dedim ki, xalq artistləri belə, əgər vətənpərvərlik mövzusunda mahnıları yoxdursa, mən onu xalqımın artisti kimi qəbul etmirəm, xalqımın müğənnisi kimi qəbul etmirəm. Bu mənim şəxsi fikrimdir, bu təqdir deyil, tənqiddir və tənqiddən də hər kəs nəticə çıxartmağı bacarmalıdır. Özünü Azərbaycanlı deyə, Qarabağ dərdi yaşayan və bu faciələri görən bir elin övladı kim olursa olsun, müğənnidir, bəstəkardır, aranjman işi ilə məşğuldur. Bu işlərdə zəhməti olmalıdır. Mən hər zaman incəsənət xadimlərini bax bu cür silaha sarılmağa dəvət etmişəm. Bu qədər. Çox sağ olun. Təşəkkür edirik. Çox sağ olun. Var olasınız. Təbii, çox təşəkkür edirəm Günay xanıma. Bizim dəvətimizi qəbul etdi, gəldi bura. Günay xanımın gerçəkdən yəni, bir parlaq gələcəyi var. Çünki hər şeyi mən biraz öncə dedim də təbrik edərəm səni, canı gönüldən təbrik edərəm səni. İnşallah gələn gəlişimdə bir də müsafirimiz olursan, daha gözəl, daha yaxşı mahnələr də Allah sənə. Var, əslində mahnı belə çoxdur. Şəxsi özümün 4 dənədir, sadəcə vaxt qıtlığından 2 dənə düşdü, o yüzdən yoxdur. Elə mikrofon səndədir, Günay, elə səndə təsiratlandırdı. Həmən, veriş qutaran kimi xanımın ocaq mahnılarımızı araşdırıq, aranjmanınızı adını həll edirik. Onsuz da mən siz deyəndə hirslənmədim, çünki məndə Qurban Olma Azərbaycan mahnısı var. Prosta elələrində var ki, düzdür, sevgiyə, xəyanətə, o yüzdür qaçırlar. Ona görə ocaq siz özünüz dediniz də mən deməyəcəm. Təşəkkür eləm mənə dəvət elədiyiniz üçün böyüklərinə. Valla, inan ki, şeirlərə qulaq asandan sonra heç nə demək istəmirəm. Ancaq kaş ki, zaman uzun olardı, qulaq asardım. Əslində, həqiqətən, mən şeirləri çox sevirəm. Xanımın şeiri çox gözəl, kaş ki, uzun olardı biraz. Siz özünüz söylədiyiniz, çox gözəldir. Kaş ki, çox uzun olsa, insan həqiqətən çox qulaq asmaq istəyir. Mənəvi rahatlıq tapır. Çox gözəldir, çox bəyəndir. Mən seçim elədim, bəli. İnşallah gələn səfər gələndə çoxlu kliplərlə, mahnılarla çıxaram qabağımıza. Prosta vaxt qıtlığından idi. Çox sağ olun. Təşəkkürlər. Bir də bu gözəl yavrulara, istər Əli olsun, istər İbrahim olsun, istər Bahar olsun, Zəhra, bunları təkər-təkər öpürəm, təbrik edirəm. Allah sizi saxlasın. Allah saxlasın, təbii ki. Bəli. İnşallah. Zəfər şeirlərini gözəl. Amin. Bəli, inşallah. Amin. Bizim... Kərkükdən gələn arxadaşımız da sabahə də sonsuz təşəkkürlərimi bildirirəm. Gəldi mənimlə barabar və bu televiziyoda tamaşaçıların qarşısında olduq. Sabah bəyində bir son sözünü alalım. Bəli, təsiratlar. Mən çox kefləndim, yəni bildim ki, mənim bir ikinci evim var. Bəli, əlbəttə. İkinci evim var. Yəni Kərkükdən qonaq da olsun güllər, bu oturanlara o bir gələnlərə. Sağ olun, var olun. Çox sağ olun, sağ olsun, təşəkkür adım. Edirəm. Çox sağ olun. Buyurun. Özəl təşəkkürüm sənə. Sənə təşəkkür istəməzdik ki, sənə mən aynı işdə çalışırıq. Bəli. Amma yenə çox təşəkkür edərəm səndən. Sənin o gülər yüzün məni qarşılayanə, mən bura gələndəm, o mənim üçün yetər. Çox sağ olun, çox sağ olun, təşəkkürlər. Sayğı salamımı da yetirin Mələkə xanıma. Bəli. Burada proqramı sən bitirəcəksən. Mənim tərəfimdən bir xoriyyatla bitirəcəyəm özün. Mən deyirəm, Bağvan Aynar Bağlıqdan, Avçı Aynar Dağlıqdan. Biz burada sona verdik, siz də qalın sağlıqdan.
Çox sağ olun, təşəkkürlər, çox sağ olun, var olasınız və nə xoşalma, nə xoşalma ki, sizlərlə belə xoş sözlər eşitdim və nə xoşalma ki, Almaz xanım kimi bir ziyalı xanımla eyni cəmiyyəti bölüşürəm, nə xoşalma, nə xoşalma ki, sizləri tanıdım, var olasınız. Bəli, biz sonluqda təbii ki, gözəl bir ifa ilə sağollaşacaq, bizim balaca gənclərimizin ifası ilə, amma hələ mən öz sözlərimi bitirim, sonra sizi dəvət eləyəcəm. Bəli, siz hazırlaşın. Bəli, əziz tamaşaçılarımız, bizə ayrılan efir vaxtı var. Təbii ki, o efir vaxtının bugün sonuna çatdıq. Gözəl bir proqramla evlərinizdə qonaq olduq. Bir daha qeyd edim, 20 sentyabr saat 14:00-da hər birinizi Dan Ulduzu Ailəvi İstirahət Mərkəzinə gözləyirik. Sənətini sevən sənətkarlarla gözəl bir konsert proqramımız var, xeyriyyə tədbirimiz var. Hər birinizi gözləyirik. Gedirik ki, yenidən gələk əsrin ziyalıları verilişi ilə qapınızı döyək və siz də bizi xoş qarşılayasınız. Və sonluqda Əli və Zəhranın gözəl ifası gəlir. Bədənində titrəyən qanım Göy, qırmızı, yaşıl, ümman seylənir Yaşa, ey vətənim Azərbaycan Rifqətə gətirir bütün dünyanı Cahana yayılır işığı, nuru Bayraq şəhidlərin tökülən qanı Bayraq nəsillərin sınmaz qüruru Rifqətə gətirir bütün dünyanı Cahana yayılır işığı nuru Bayraq şəhidlərin tökülən qanı Bayraq nəsillərin sınmaz qüruru Dəniz kənarında bayraq yellənir Şur bədənimdə çüçrəyən qanım Göy qırmızı yaşıl ümman sellənir Yaşa ey vətənim Azərbaycanım Yaşa ey vətənim Azərbaycanım Azğın düşmənə vermişik sinə Biz səndən ötəri qanlar tökmüşük Biz məcnun olmuşuq sənin eşqinə Rifqətə gətirir bütün dünyanı Cahana yayılır işığı nuru Bayraq şəhidlərin tökülən qanı Bayraq nəsillərin sınmaz qüruru Rifqətə gətirir bütün dünyanı Cahana yayılır işığı nuru Bayraq şəhidlərin tökülən qanı Bayraq nəsillərin sınmaz qüruru Rifqətə gətirir bütün dünyanı Cahana yayılır işığı nuru Bayraq şəhidlərin tökülən qanı Bayraq nəsillərin sınmaz qüruru Rifqətə gətirir bütün dünyanı
cəhana yayılır işığı nuru. Bayraq şəhidlərin tökülən qanı, bayraq nəsillərin sınmaz qüruru. Bayraq nəsillərin sınmaz qüruru. Thank you.